Zaqatalada bir əsrə yaxın yaşı olan evin zirzəmisindən küplər tapılıb. APA TV-nin məlumatına görə, Zaqatala şəhəri İmam Şamil küçəsində Akşin Osmanovun yaşadığı bir əsrə yaxın yaşı olan fərdi yaşayış evində aparılan söküntü işləri zamanı zirzəmidən 2 ədəd iri tutumlu saxsı küplər tapılıb. Küplərin hündürlüyü demək olar ki 1 metrdən yuxarıdır. Yük qaldıran krandan istifadə olunsa da küpləri ərazidən götürmək mümkün olmayıb. Küplərin biri zədələnərək yararsız hala düşüb. Evin tikintisi haqqında bir sıra maraqlı faktlar üzə çıxıb. Məlum olub ki, evin ilk sahibi 1898-ci ildə Rusiya Federasiyasının Dağıstan vilayətində doğulan, milliyyətcə laq olan Abdullah Osmanov olub. Abdullah Osmanov, qardaşı və bir neçə yaxın qohumu ilə ötən əsrin 20-ci illərin sonunda Dağıstan vilayətindən Zaqatala rayonuna yaşamaq üçün köç ediblər. 1930-32-ci illərdə Tala çayının sağ sahilində indi söküntü işləri aparılan zirzəmli evi tikib və bu evdə yaşamağa başlayıblar. Ki bu ərazidə o vaxtı küplər qoyublar, çaxırlar da nəyəsə görə deyir. Bəlkə də deyir, xaladenlə kimi istifadə ediblər. Küplər ki, nəsə töküblərmi, qoyublarmı. İndi tikiblər hələ küpün üstü. Küpün nəyində tikiblər, fundament elə qoyublar. Söküntü işləri aparan zaman evin zirzəmisində maral boynuzu da çıxıb. Vüqar Heydərov, Əhməd Fərrixoğlu, APA TV, Zaqatala.